Prezidentin mətbuat xidmətinə məlumatını diqqətinizə çatdırırıq. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevlə Türkiyə Respublikasının prezidenti Recep Tayyip Erdoğan arasında telefon danışığı olub. Prezidentlər Ramazan bayramı münasibəti ilə bir-birini təbrik edib, qardaş Azərbaycan və Türkiyə xalqlarına ən xoş arzularını çatdırıblar. Dövlət başçıları Azərbaycan-Türkiyə dostluq və qardaşlıq münasibətlərinin bundan sonra da bütün istiqamətlərdə uğurla inkişaf edəcəyinə əminliklərini bildirib, əlaqələrimizin perspektivləri ilə bağlı məsələləri müzakir ediblər. Prezident İlham Əliyev Rəcəp Tayyib Ərdoğanı ölkəmizə səfərə dəvət edib. Dəvət minnətdarlıqla qəbul olunub.